İranın etnik ərəblərin yaşadığı Xuzistan vilayətinin Əhvaz şəhərinin Zuye küçəsində etiraz mitingi keçirilib. Etirazlara səbəb son həftələrdə işığın və suyun davamlı olaraq söndürülməsi, İran dövlətinin Xuzistan bölgəsindəki su hövzələrini bilərəkdən qurutması və sözügedən problemlər nəticəsində insanların öz əkinçilik məhsullarının və mal qarasının məhv olunmasıdır. Etirazçı ərəb xalqı müxtəlif şüarlar səsləndirərək İran hökumətinin bu addımlarla onları öz yurdlarından didərgin salıb etnik təmizləmə siyasəti yürütməsini pisləyiblər.